Yay məktəblərinin tələbələrə qazandırdıqları üstünlükləri belə ümumiləşdirə bilərik. 1. Akademik biliklərə dərinlik. Tələbə gələcək ixtisas sahəsini erkən kəşf edir. 2. Araşdırma və layihə imkanları. İntensiv layihələr və elmi tədqiqat təcrübəsi qazanılır. 3. Tədrisdən kənar bacarıqlar. Ünsiyyət, komanda işi, ictimai nitq kimi sosial bacarıqlar formalaşır. 4. Şəxsi inkişaf, müstəqillik, qərar vermə, özünə inam artır. Və son olaraq 5. Networking. Dünyanın dörd bir yanından gələn gənclərlə dostluq və gələcək akademik əlaqələr qurulur. Bəs mənim Wharton Global Youth proqramından qazandığım ən böyük dərsim nə oldu? Düşünürəm ki, bu proqram mənim düşüncə tərzimi dəyişdi. Startaplarda çox zaman əvvəlcə ideya düşünür, sonra problemi tapmağa çalışırdım. Amma burada mən əvvəlcə problemi görməyi, onun həqiqətən problem olduğunu dəqiqləşdirməyi və sonra həllə keçməyi, hərtərəfli təhlil etməyi öyrəndim.